kəlbəcəri yunda donar. Başına yenə uğraşırım keçməli oluruq. Hər tezdən gedirik. Yenə uğraşırım sürüxdü. Qarlarla örtülüb. Buradan dikicib kəlbəcərə. Kəlbəcərdən də Laçan gedəcək. Bu da yenə uğraşırım. Kəlbəcərin bu dağları həqiqətən qeyri-adi bir gözəlliyə malikdir. Buradan belə Laçın ərazisi başlayır. Bu da bizim güllədi, qorçunu, aeroportun təmin edəcək siqnalı. Bu da bizim qorçunun yaylaqları. Artıq Laçın ərazisi başlayır. Bax bu Laçının qorçunun yerindən belə maşınlarla yola tökmək üçün daşları oradan yığırlar ekskavatorla və daşıyıb yol üçün istifadə edirlər. Çox keyfiyyətli yol materialıdır. Deyir, Allah dərdin verəndə dərmanı da verir. Bax, burada Laçının təbiəti elədir ki, yola tökülmək üçün materialı hazırdır. Özündən çıxır verilir. Rahatlıqla yığıb daşıyırlar. Bax, bu Kəlbəcərdən Laçına gedən yoldur. Elə geniş yol çəkirlər, yaxşı düzəldirlər. Allah qoysa Kəlbəcərin tunelinə hazır olanda biz elə Kəlbəcər tərəfdən Laçına rahatlıqla gedib gələ biləcək. Bu yolda çox güclü işidir. Həm də dediyim kimi elə yola tökülən material da buradan çıxır. Yaxşı da işləyirlər Türk mütəxəssislər. Görünür bu mərmər daşlarını elə buradan çıxardıb tökülürlər. Çok güzel daşlar. Bu devran karşısında
Bak bu Qorçu aeroportunun yeridir. Ağaçlar, meşeler, qırıb var ve buradan o sol tarafa olmakla aeroportun yerini kalıp düzeltecekler. Burada da işler gelir. Birisi səhər səhər Ərdəşəvidən çıxıb, indi Laçın istiqamətində gedim. Oradan geri bıraksalar, geri qayıdacaq. Burada Ərdəşəvi ilə Albu kəndinin arasındakı qayalıqlar. Laçına yaxa ilə yerləşdi. Burada bir mağara.